Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin növbəti buraxılışını təqdim edirik studiyada Mümtaz Xəlilzadədir. Başlayıq anonslarla. Prezident İlham Əliyevin sərəncamına əsasən Bakının Badamdar və Bibi Heybət qəsəbələri ərazisində avtomobil yollarının yenidən qurulması məqsədi ilə 2 milyon 600 min manat ayrıldı. Suqovuşandan Kəlbəcərə hərəkət edən mülki avtomobil karvanı qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutuldu. Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə müraciət edildi. Bakıda ağır yol qəzası. Yük avtomobilinin sərnişin avtobusuna çırpılması nəticəsində 5 nəfər həlak oldu, 25 nəfər xəsarət aldı. Aidiyyatı qurumlar açıqlama versələr də mütəxəssislərin rəyləri fərqlidir. Səhiyyə və Təhsil Nazirlikləri 9-cu sinif şagirdinin koronavirusdan dünyasını dəyişməsi barədə məlumat yaydı. İndi isə ətraflı təqdim edirik. Prezident İlham Əliyev Bakı şəhərinin Səbai rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Səbai rayonunun Badamdar və Bibi Heybət qəsəbələri ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə avtomobil yolları dövlət agentliyinə 2 milyon 600 min manat ayrılıb. Kəlbəcərdə mülki infrastrukturun tikintisi məqsədi ilə Suqovuşandan Kəlbəcər istiqamətində hərəkət edən və qeyri-hərbi yükləri daşıyan avtomobil karvanı Qozlu Körpü yaşayış məntəqəsi yaxınlığında qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə məruz qalıb. Nəticədə kolonun önündə hərəkət edən hərbi polisin hərbi avtomobil müfəttişliyinin Niva markalı avtomobilinin ön, arxa hissəsi, təkəri və hərəkət mexanizmləri zədələnib. Ölən və yaralanan yoxdur. Müdafiə Nazirliyi bildirir ki, azad olunmuş ərazilərdə Rusiya sülh məramlılarının müşahidəti ilə hərəkət edən mülki təyinatlı avtomobil karvanının qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması yol verilməzdir. İnsidentin araşdırılması üçün Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə müraciət edilib. Bu arada Müdafiə Nazirliyi Gəncədə partlayış səsinin eşidilməsinə münasibət bildirib, qeyd olunub ki, Azərbaycan ordusunun mühəndis istehkam qoşunlarının bölmələri istismar müddəti başa çatıb və istifadəyə yararsız olan minaların Seyfəli poligonunda utilizasiyasını həyata keçirir. Nazirliyə əhalini təşvişə düşməməyə çağırır. Heydər Əliyev Beynəlxalq Havalimanı Mərdəkan avtomobil yolunun Suraxanı dairəsi adlanan hissəsində ağır yol qəzası baş verib, yük avtomobilinin sərnişin avtobusuna çırpılması nəticəsində avtobus aşıb, 5 nəfər həlak olub, 25 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Faktla bağlı cinayət işi başlanıb. Səhər saatlarında havalimanı Mərdəkan yolunun Suraxanı dairəsi adlanan hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Mərdəkan istiqamətində hərəkətdə olan Mercedes markalı yük avtomobili 171 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin avtobusuna çırpılıb. Marşrut avtobusundan sonra hadisəyə səbəb olan yük avtomobili ərazidən bu formada uzaqlaşdırılır və onun ot tayları daşıdığı ilə bağlı məlumat var və onun içərisindən də biz bunun şahidi oluruq. Qeyd edək ki, ilkin ehtimala görə bu avtomobil vasitəsinin sürücüsünün yuxulu olması hadisəyə səbəb olub və nəticədə isə təbii ki, 5 nəfər dünyasını dəyişib. Qəza nəticəsində yol kənarında dayanan Bakı şəhər sakinləri Məhiyyəddin Abdullayev, İlham Aslanov, İradə İskəndarova və Mehbarə Yaqubova, eləcə də avtobusdakı sərnişinlərdən Kəmalə Babayeva hadisə yerində həlak olub. 25 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Onlardan 8-i ilkin tibbi yardım aldıqdan sonra evlərinə buraxılıb. 17 nəfərin müalicəsi isə davam edir. Avtobus. Astroqda deyilmişdim, avtobus açdı, açmağından deyilib, sonra görmədim. Avtobusun açmağı gördüm ki, açdı astroqda. Əsas necə hiss edirsiniz? Yaxşı. 17 xəstədən dediyim kimi 6 nəfər ambulator müalicəyə getmişdir, yəni vəziyyətlər yaxşı olmuşdur. Bir nəfər bütün müvafiq yardımlardan sonra xüsusləşdirilmiş tibb müəssisəsinə göndərilmişdir. Onun döş qəfəsində, onurğa beynində zədələnmə olduğuna görə orada bundan sonraki yardım orada olunacaq. Qalan 10 xəstə xəstəxanadadır, onlardan 5-i reanimasiyadadır, 2-si əməliyyatdan sonradır.
birinin durumu ağırdır. Kardeşimin yoldaşıydı. Mən də xəbərim yox idi. Vallahi evdəydim. Sadece zəng vurdu ki, qəzaya düşüblər. Necədir indi vəziyyəti? Şükür Allah, indi reanimasiyadan çıxartdılar. Orta, yani normal dayan ağırdır. Faktla bağlı Suraxanı rayon polis idarəsində cinayət məcəlləsinin 263.3-cü ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Yük avtomobilinin sürücüsü Qobustan sakini 2002-ci il təvəllüdlü Əzizov Mahmud Babagözəloğlu barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Samir Oruç, Urfan Əliyev, Xəbərlər. Bu qəza bir sıra məsələləri yenidən aktuallaşdırdı. Gün ərzində hər kəs, xüsusən sosial şəbəkələrdə bu barədə mülahizələr yürüdüldü, günahkar axtarıldı. Hadisəyə görə məsuliyyət kim və ya kimlərin üzərinə düşür? Səhər saatlarında baş verən qəza yolu məhz Suraxanı dairəsi istiqamətində baş verib qeydə alınıb və burada ən yüksək sürət həddi 110-dur. Məsələnin səbəbi ilə bağlı aidiyyatı qurumlar açıqlama versələr də mütəxəssislərin rəyləri fərqlidir. Siz orada saxlayırsınız avtobusu, sərnişinlər də artıq orada dayanırlar. Halbuki dayanacaq buradır. Biz girə bilmirik bura, balaca maşınlar qoymur, bura baxılmalıdır. Kiçik diyalogumuz məsələyə fərqli tərəfdən baxmağa yardım etdi. Ehtimala görə yük avtomobilinin sürücüsü yuxulu olub və qəza törədib. Mütəxəssislər isə deyir ki, idarə etdiyi avtobusu 20 metr qabağdakı dayanacaqda saxlamayan məsuliyyətsiz sürücü də ən az onun qədər günahkardır. Çünki xüsusi yaradılan ciblərə daxil olmadan yolun sağ birinci xəttində nəqliyyat vasitəsini saxlayaraq yolcu götürüb düşürən avtobus sürücüləri əlavə təhlükəyə səbəb olur. Çox ciddi bir sual çıxır ki, o avtobus dayanacağı elə orada olmalıydı mı? Çünki orada lap yaxınlıqda yol ayrıcı var, yolun bir əyrisi var, üfüq əyrisi, yəni döngəsi var. Və ən başlıcası, nəyə görə həmin avtobus dayanacağı həmişə taksilər və kənar nəqliyyat vasitələrinə zəbt olunmuş vəziyyətdə olur? Və avtobus dayanacağı yanala bilmir. Bakı Nəqliyyat Agenti tərəfindən hələ bir müddət bundan əvvəl həmin bu yolda baş verən yol nəqliyyat hadisələri müfəssəl təhlil olunaraq bu cür qənaətə gəlinmiş və bunun əsasında təkliflər hazırlanaraq müvafiq qurumlara təqdim olunmuşdu. Lakin getmək istərdim ki, təklif müvafiq qurumlar tərəfindən, o cümlədən Dövlət Yol Polisi tərəfindən məqbul hesab edilmədiyindən hələ ki həmin yolda sürət həddinin endirilməsinə nail olunmamışdı. Yayılan rəsmi məlumatda da deyilir ki, həlak olan 5 nəfərdən 4-ü yol kənarında dayanan şəxslər olub. Sual olunur ki, yüksək sürətdə yolun kənarında, həm də düz yerüstü piyada keçidinin altında bu insanların nə işi var idi? Hadisənin baş verdiyi yerdə elə həmin keçidin düz altında köşkün fəaliyyətinə necə icazə verildiyi isə əlavə sual doğuran məqamdır. Analiz təhlil olunmalıdır. Axı bundan əvvəl də məhz orada hadisələr baş verib. Bakı təhlükəsizliyi onunla bağlıdır. Ehtiyac varsa yeri dəyişdirilməlidir. Və yaxud da yeri dəyişdirilə bilmirsə, orada təhlükəsizlik tədbirləri artırılmalıdır. Bədbəxt hadisə nəticəsində asfaltdan alıb torpağa verdiyimiz canların sayı bugünkü hadisə ilə bitmir. İllər əvvəl də bu yol eyni faciəyə şahidlik edib. Yük maşını illər öncə də bu istiqamətdə avtobusa çırpılıb. Həmin qəzada atasını itirən Günel Qasımova aradan illər keçsə də hələ də o hadisənin şokunu yaşadığını deyir. Bugün səhər saatlarında bu qəzanı eşidəndə həqiqətən çox sarsıldım. Yəni mən 16 il əvvəlin bu gününü xatırladım. Gördüm, anam hazırlaşır, nəsə çox təlaşlıdır, ora zəng edir, bura zəng edir. Məlum oldu ki, belə bir qəza baş verib, yəni yenə bugünkü kimi havalimanı istiqamətində, Mərdəkan dairəsi ərazisində sərnişin avtobusu ilə yük avtomobili toqquşu. Statistikaya nəzər saldıqda yük maşınlarının və avtobusların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin çox olduğunu görürük. Məlumat üçün bildirmək istəyirəm ki, son 9 ay ərzində Respublika ərazisində ictimai nəqliyyatın iştirakı ilə 27 yol nəqliyyat hadisəsi baş vermişdir. Hadisələr zamanı 13 nəfər dünyasını dəyişmiş, 24 nəfər isə xəsarət almışdır. Yük maşınlarının iştirakı ilə isə 77 hadisə baş vermişdir, 37 nəfər dünyasını dəyişmişdir, 56 nəfər isə ciddi xəsarətlər almışdır. Biz baş verən hadisəni müəyyən qədər araşdırmağa çalışdıq. Hadisənin tam təfərrüatları və günahkarlar isə aparılan istintaqdan sonra məlum olacaq. Lilla Abbasova, Zar Bayramov, Xəbərlər. Davam edirik. Prezident İlham Əliyevin illər ərzində qələbəyə addım-addım yaxınlaşdıran
düşünülmüş strategiyası, uzaq görənliyi sayəsində vaxtilə cəbhə xəttinin keçdiyi ərazilərə yaxın rayonlarda böyük səhiyyə müəssisələri inşa edildi. Bu, işğal altında qalan torpaqlarımızın azad edilməsi uğrunda müqəddəs müharibəyə hazırlığın tərkib hissəsi idi. Bizim son illər ərzində tibb mərkəzlərinin coğrafiyasına fikir versəniz, görərsiniz ki, cəbhə yanı təmas xəttinə yaxın olan bölgələrdə xüsusi diqqət göstərilirdi. Bu da təsadüfi deyildi. Çünki müharibə qaçılmaz idi. Burada qeyd olundu ki, mən deyirdim ki, torpaqlar işğaldan azad olunacaq. Buna görə məsəl üçün Füzuli rayonunda biz təmas xəttinə yaxın iki böyük tibb mərkəzi yaratdıq. Yevlaqda, ondan sonra Yoranboyda, Ağdamda, Bərdədə böyük tibb mərkəzləri yaratdıq və yaralanmış hərbçilərimizin orada müalicəsi, hesab edirəm ki, onların bir çoxlarının həyatının xilas olunmasına səbəb olmuşdur. Müharibəyə hər tərəfli hazırlıq görülmüşdü. Vaxtilə cəbhə xəttinin keçdiyi ərazilərə yaxın rayonlarda inşa edilmiş səhiyyə müəssisələri, mərkəzi xəstəxanalar vətən müharibəsi dövründə itkiləri xeyli azaltmağa, təcili tibbi müdaxilələrə imkan verdi. Müharibə başlayan gündən əsas iş Füzuli səhiyyəsinin üzərinə düşdü. Çünki Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd, Şuşa döyüşlərində yaralanan hərbçilərin böyük əksəriyyəti ilk olaraq bu rayondakı xəstəxanalara çatdırılırdı. Elə ilk gündən Horadiz şəhər xəstəxanası, Füzuli rayon mərkəzi xəstəxanası, Füzuli müalicə və diaqnostika mərkəzi və Zobucuq qəsəbəsində yerləşən xəstəxana bu işlərə cəlb olundu. Zobucuq 2 saylı qəsəbədə yerləşən xəstəxana atəş altında olduğu üçün həmin tibb işçiləri fəaliyyətini yeni tikilmiş mərkəzi xəstəxanada davam etdirdilər. Füzuli rayon xəstəxanası 44 gün müharibədə bir gün belə evinə getməyən, bir saat belə öz ocağında olmayan həkimlərlə, tibbiçilərlə, say etibarilə onlar çoxdular deyə mən onları ifadə edə bilmərəm. Əksəriyyəti demək olar ki, bir saat belə evlərinə getmədilər. Bunun nəticəsində biz qalib olduq. Vətən müharibəsinin başlamasından cəmi bir gün əvvəl istifadəyə verilən Füzuli rayon mərkəzi xəstəxanasının kollektivi, həkimlər, siravi tibb işçiləri, təcili yardım avtomobillərinin sürücüləri böyük fədakarlıq nümayiş etdirdi. Bütün təminatlarımız vardı, bütün strumentlərimiz, ondan aparatlarımız işləyirdi, yaxşı şərait vardı. Bu şəraitdə biz ona görə də xəstələrimizi lazım tədbirlə görə bilirdik. Qarabağ bölgəsində müasir standartlara cavab verən xəstəxanaların, müasir tibb mərkəzlərinin tikintisi bu gün də həyata keçirilir. Füzulinin Balabəhmənli kənd ərazisində 2 hektardan artıq ərazidə yeni xəstəxana binası inşa olunur. Görülən işlər əhalinin sağlamlığının təminatına etibarlı zəmin yaradır. Ayşəm Rüstəmova, Pərviz İmranoğlu, Xəbərlər. Sankt-Peterburqda 3-cü Avrasiya Qadınlar Forumu başlayıb. 2 gün davam edəcək. Forumda ölkəmiz Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə təmsil olunur. Sankt-Peterburqun Tavriya Sarayında keçirilən forumda bütün dünyanın üzləşdiyi yeni çağırışlar, həmçinin sabit və təhlükəsiz gələcəyin qurulmasında qadınların rolu mövzuları müzakirə olundu. Ölkəmizin də iştirak etdiyi forumun gündəliyinə ümumilikdə 20-dən çox mövzu daxil edilib. Rusiya Federasiyası Federal Məclisi Federal Şurasının sədri Valentina Matviyenko açılış nitqində forumun əhəmiyyətindən danışdı. Bildirdi ki, tədbirin proqramına plenar iclas, beynəlxalq təşkilatların iştirakı ilə ekspert iclasları, müzakirə platformaları daxildir. Milli Məclisin sədri Sahibə Qafarova isə forumda müzakirəyə təqdim olunan mövzuların qadınların müasir dünya proseslərində rolu ilə bağlı geniş fikir mübadiləsi aparmağa imkan verdiyini söylədi. Tarixə qovuşmuş Qarabağ münaqişəsinin son 30 ildə qadınlar da daxil olmaqla minlərlə Azərbaycan vətəndaşının həyatına son qoyduğunu xatırladan spiker əlavə etdi ki, erməni təcavüzünün yaratdığı problemlər, o cümlədən qaçqın və məcburi köçkünlərin üzləşdikləri çətinliklər xüsusilə qadınlara mənfi təsir göstərib. 44 günlük vətən müharibəsində Azərbaycanın əldə etdiyi qələbədən sonra Cənubi Qafqaz regionunda qadınlarımızın cəmiyyətin bütün sahələrinə daha fəal cəlb edilməsi üçün
perspektivler yaradan yeni reallıqlar ortaya çıkıp. Azerbaycan Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə görülən işler kadınlarla bağlı dövlət siyasetinin bütün sahələrində əhəmiyyətli irəliləyişə səbəb olub. Ölkəmizdə aparılan sistemli islahatlar, regionların sosial-iqtisadi inkişafına yönelmiş geniş dövlət proqramları kadınların həyatına müsbət təsir göstərir. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva qadın hüquqlarının qorunması, qadınların dövlət və ictimai həyatda rolunun artırılması istiqamətində daha böyük uğurlar əldə olunmasına xüsusi töhfələr verir. Azərbaycanın birinci xanımı çox şaxəli və uğurlu fəaliyyəti ilə qadınlarımızı öz potensiallarını daha böyük əzimlə reallaşdırmağa ruhlandırır. Çıxışında ölkəmizdə həyata keçirilən qadın siyasətinin tarixi və uğurları barədə məlumat verən spiker dedi ki, Azərbaycanda qadınlar hər zaman xüsusi diqqət və qayğı ilə əhatə olunublar. Vurğulandı ki, 1918-ci ildə Azərbaycan Xalq Cumhuriyyətinin yaradılması azərbaycanlı qadınların cəmiyyətin fəal üzvünə çevrilməsi üçün geniş imkanlar açdı. Həmin dövrdə Müsəlman Şərqində ilk dəfə olaraq Azərbaycanda qadınlar kişilərlə bərabər seçmək və seçilmək hüququnu əldə etdilər. Oktyabrın 15-nə kimi devam edecek forumda Azərbaycan nümayəndə heyətinin üzvləri həmçinin bölmələr üzrə iclaslarda da iştirak edəcəklər. Sabah isə forumda Rusiya prezidentinin çıxışı da nəzərdə tutulub. Zakir Musayev, Azərbaycan televiziyasının Rusiya bürosu, Sankt-Peterburg. Səhiyyə və Təhsil Nazirlikləri koronavirustan dünyasını dəyişən şagirdlə bağlı məlumat yayıb. Bildirilir ki, oktyabrın 9-da Sumqayıt Şəhər Uşaq Xəstəxanasının reanimasiya şöbəsinə daxil olan Kamil Əskərovda yüksək hərarət, boğulma, tənk nəfəsi əlamətləri müşahidə edilib. Həkimlərin təyin etdiyi son diaqnoz COVID-19, iki tərəfli pneumoniya, kəskin tənəffüs çatışmazlığı, alimentar piylənmə olub. Sumqayıt Şəhər 31 nömrəli tam orta məktəbinin 9-cu sinif şagirdi Kamil Əskərov sonuncu dəfə oktyabrın 5-də dərslərdə iştirak edib. Həmin məktəbdə sinifdə yoluxma halı qeydə alınmayıb. Vurğulanır ki, alimentar piylənmə, qanda şəkərin yüksək olması xəstəliyin gedişatına ağırlaşdırıcı təsir göstərir. Eyni zamanda xəstənin 5 gün müddətində xəstəxanaya müraciət etməməsi və ev şəraitində müalicə olunması gedişata mənfi təsir göstərib. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun.